Əziz həmvətənlər, hər birinizi salamlayıram. Əlbəttə hər birinizin bu çıxışa baxmasından məmnun olaram. Amma açıq deməliyəm ki, bu gün daha çox mesajlarım gənclərə olacaq. Kömək edin, daha çox gənc bu mesajları eşitsin. Azərbaycan gəncliyi, ölkənin problemləri çoxdur. Amma hər biriniz yaxşı bilirsiniz ki, bu problemlərin kökündə duran insana münasibətdir insan kapitalına saymamazlıqdır. Azərbaycan vətəndaşlarının özünü bu ölkədə gerçəkləşdirməsinə şəraitin olmamasıdır. Xəyal qurun. Bir anlıq təsəvvür edin ki, Azərbaycanlılar kim öz hesablarına, valideynlərinin hesabına gedib xaricdə yüksək təhsil alıblar. Onların sayı az deyil, hal-hazırda on minlərlədir. Hansılar ki, ölkəyə gəlmirlər. Bu ölkə üçün artıqdılar. Onlara ehtiyac yoxdur bu ölkədə. Yaхуд da burdakı standartlarla yaşamaq istəmirlər. Hökumət elə bir islahat aparır ki, onlar ölkəyə, vətənlərinə dönürlər. On minlərlə Qərb ölkələrində yüksək təhsil almış, orada idarəetmə təcrübəsi keçmiş, Qərb idarəetməsini mükəmməl mənimsəmiş kadrlar ölkəmizə gəlir. Təsəvvür edirsinizmi? Nə qədər böyük dəyişikliklər. Dövlət idarəetməsində, özəl sektorda, bütün sahələrdə bu qədər yüksək ixtisaslı kadrların olması ölkəmizə böyük bir təkan verir. Təsəvvür etməkdə davam edək. Hesab eləyək ki, hökumət yeni bir islahat elan edir və Azərbaycanın bütün istedadlı gəncləri üçün yüksək dərp təhsilini mümkün edən bir islahat həyata keçirilir. Nədən ibarətdir bu? Dünyada ən reytinqli 200, hətta 300 universitetdə oxumaq hüququ qazanmış hər bir azərbaycanlı dövlət hesabına oxudulur. Onların təhsil, yaşama haqqı dövlət hesabına ödənilir. Burada artıq sui-istifadə imkanı olmayacaq. O universitetlər ən yaxşıları seçilir və əgər hansısa Azərbaycan gənci Dünyanın ən nüfuzlu 300 universitetindən birindən qəbul oluna bilirsə, deməli o istedadlıdır. Bu ölkə üçün yararlı bir gəncdir və həmin universitetdə təhsildən sonra daha da yaxşı kadr olacaq. Təsəvvür edin, hər il minlərlə ən yaxşılar gedib ən yaxşı universitetlərdə təhsil alırlar və vətənə qayıdıb vətənə xidmət edirlər. Təsəvvür edin ki, hökumət Təhsilin islahatını ümumiyyətlə özü üçün prioritet elan edir. Peşəçə xaricdə oxumaqla olmalı deyil ki bu məsələ. Yüz minlərlə Azərbaycanlı ali təhsilini Azərbaycanda alır. Təhsil bütövlükdə yenidən qurulmalıdır. Uşaq bağçalarından məktəbə qədər təhsildən orta məktəb, texniki peşə təhsili və ali təhsilə qədər hamısının islahatı dövlətin 1 nömrəli prioriteti olur. Təsəvvür edin. Müəllimlərin əmək haqqıları artırılır. Onlar ya repetitor kimi, ya hoxda fiziki əməklə məşğul olub özünü dolandıran şəxslər qismində çalışmaqdan azad olurlar. Müəllim adının əvvəlki nüfuzu bərpa olunur. Orta təhsildə, ali təhsildə beynəlxalq standartlara uyğunlaşdırılır. Rüşvətlə dövlət səviyyəsində mübarizə aparılır. Universitetlərin müxtariyyəti müəyyənləşir. Onların idarə olunmasında tələbə və müəllim kollektivi iştirak edir. Azərbaycanlı universitetlərin qərb ölkələrindəki aparıcı universitetlərlə bu yaxınlarda mən çıxışlarımın birində danışmışdım, Gürcüstanda bu iş necə qurulub? Aparıcı universitetlərlə birgə təhsil müəssəələri yaratmasına şərait yaradılır hökumət səviyyəsində. Yəni bir müddət Bakıda təhsil alıb, bir müddət də həmin ölkədə təhsil alıb, hər iki universitetin diplomlarını alırsan. Tövrüşdə təhsil islahatı yüz minlərlə ölkə üçün ixtisaslı mütəxəssis yetişdirir. Təsəvvür etməkdə davam edin. Təsəvvür edin ki, başqa bir islahat da həyata keçirilir. Axı bu qədər yüksək ixtisaslı gəncin işləməsi üçün müasir iqtisadiyyat lazımdır. Azərbaycanda bu saat hal-hazırda bu qədər yüksək səviyyəli, təhsilli gənc üçün heç iş yeri yoxdur axı. Onlara ehtiyac yoxdur. Ölkədə elə bir İdarəetmə sistemi var ki, burada ümumiyyətlə demək olar ki, yüksək standartlara cavab verən kadrlara ehtiyac böyük deyil. Hökumət elə bir siyasət aparıb ki, uzun illər ərzində sanki sözə baxan, itayətkar və çox da yüksək savadı olmayan insanlar lazımdır ki, bunların müəssəslərində demək olar ki, sıravi işləri həyata keçirsinlər. Ona görə də biz bir halda ki, Yaxşı şeylər təsəvvür eləyirik, xəyal qururuq. O təhsili biz yüksəltdiksə, o qədər yüksək təhsilli gəncin işləyə bilməsi üçün müasir iqtisadiyyat qurulmalıdır. Yüksək texnologiyalar əsasında, yüksək texnologiyaların inkişafı əsasında iqtisadiyyat islahatlar aparılmalıdır. Birbaşa istehsal və xidmət sahələri həmin o yüksək ixtisaslı gənclər üçün iş yerləri olmalıdır əsəb ür edirsizmi? Nə qədər müasir, təhsilli gəncimiz yüksək əmək haqqı alıb özünü və ölkəsini inkişaf ettirir. Amma biz insanın inkişafından danışanda, insan kapitalından danışanda, gənclərin bu ölkədə özlərini reallaşdırmasından danışanda yalnız və yalnız ali təhsilli, yüksək təhsilli insanlar barədə düşünməməliyik. Ən müxtəlif səbəblərdən 100 minlərlə Azərbaycanlı elə başqa ölkələrdə də gənclər kifayət qədər qabiliyyətli, onlar yüksək təhsil ala bilmirlər. Ali təhsil hamı üçün əlçatan olmur. Onlar nəyə görə işsizlər ordusunu doldurmalıdırlar? 100 minlərlə Azərbaycanlı nəyə görə ləyaqətli iş şəraiti ilə təmin edilməməli? Kəsəbür etməkdə davam edək. Xəyal quraq ki, indiyə qədər Müxtəlif korrupsiya layihələri ilə ölkədən oğurlanan pullar, ofşorlara daşınan milyardlar heç olmasa bundan sonra oğurlanmır. Həmin o milyardların hesabına Gənclikdəki tunel kimi, mərkəzi bank üçün o nəhəng bahalı bina kimi, neft fondu üçün, bütün rişdə dövlət idarələri üçün o mənasız, bəxalı ofislər tikmək Yol tikintisində, təmir tikinti işlərində dövlət büdcə vəsaitlərini silmək əvəzinə o milyardların az bir qismi gerçək iş yerlərinin yaradılmasına xərclənir. Ölkədə gerçək iqtisadiyyat qurulur. Və yüz minlərlə Azərbaycanlı gənc həmin o yeni iş yerlərində insan ləyaqətini alçaltmayan şərtlər altında işləyir, yüksək əmək haqqı alır, dövlətin vergisini verir. Onlar üçün ipoteka ilə uzun müddətə ödəniləcək aşağı faizli kreditlər verilir və həmin bu işləyən gənclər ev də ala bilirlər, ailə də qura bilirlər, övlad böyüdə bilirlər. Təsəvvür edirsinizmi? Azərbaycan gəncliyi özünü bu şəkildə reallaşdırır, həm də ölkənin inkişafına öz töhfəsini vermiş olur. Biz düşünək ki, hökumət yeni bir islahat elan edir. Axı bu qədər yüz minlərlə ali təhsil olmayan, çox təəssüf ki, peşə təhsili də dağıdılıb. Ona görə peşəsi də, sənəti də olmayan insanların işə düyürəlməsi əlbəttə ki, peşə təhsilinin inkişaf olmadan mümkün deyil. Təsəvvür edək ki, hökumət bunu da anlayıb və peşə təhsilinin, sənətin inkişafı üçün dövlət siyasəti həyata keçirilir. İşsiz adamların Yeni sənət öyrənməsi dövlət səviyyəsində təmin olunur. Yeni iş tapana qədər qabaqcırl ölkələrdə olduğu kimi işsizlik müavinəti alır və insanlar bu şəkildə özlərini reallaşdırırlar. Gənc yaşlarında ailələri üçün yük olmurlar. Onlar gənc yaşlarında həyatlarından küsmüllər. Mən sizə əlbəttə bunları danışdıqca ki, təsəvvür edin, xəyal qurun. Mən hiss elirəm ki, siz etiraz edirsiniz. Mən sizin etiraz səsinizi eşitməsəm də, amma təsəvvür eləyirəm. Siz deyirsiniz, necə təsəvvür eləyə axı bunu biz? Bu ölkədə bütün bu islahatları necə təsəvvür etmək olar? İlham Əliyevin hakimiyyəti ölkədə təhsil sistemini tamamilə məhv eləyib. Azərbaycan universitetlərinin arasında bircəcici yoxdur ki, dünyanın 1000 ən yaxşı universitetinin arasında olsun uşaq bağçalarını belə o şəbəkəçi Sovet dövründən qalmışdı, məhv eləyiblər. Onların özəlləşdirib yerində şadlıq evləri tikiblər. Orta təhsil pis günə salınıb, yalnız xüsusi olaraq təhsil görməklə, repliterator xidməti ilə təhsildə uğur qazanmaq imkanları yaranıb. Azərbaycan təhsili bu günə salınıb. Azərbaycanın iqtisadiyyatı elə vəziyyətə salınıb ki, bu gün Təsəvvür belə etmək mümkün deyil ki, yüz minlərlə yüksək ixtisaslı gənc harada necə işləsin. Ölkə iqtisadiyyatı başdan ayağa neftdən qazdan asılıdır. 6-7 ildir ki, İlham Əliyev hər fürsətdə danışır qeyri neft sektorunun inkişafından. Bu 6-7 ildə qeyri neft sektorunun inkişafı da daha çox nədən ibarət olub? Əziz əhli vətənlər. Pambıq, fındıq, pomidor, qızıl, metal satmaq və s. qeyri neft sektorunda ya çənt əsərfat istehsalı ilə bağlıdır, yaxud da yenə də bizim təbii sərvətlərimizin satılması ilə bağlıdır. Ölkənin bütün kənd təsərrüfatını da 51 agroholdingin əlinə keçirdiblər. Orda bunlara yalnız fəhlə lazımdır. Harada istifadə olunacaq bu insanlar? Mən sizin bu sualınızı eşidirəm, təsəvvür eləyirəm. Mən də bilirəm bunu. Mən də bilirəm ki, İlham Əliyev hakimiyyəti mənim təsvir etdiyim bu islahatları həyata keçirmək iqtidarında deyil. Bəli, İlham Əliyev də tez-tez insan kapitalından danışır. Axı cəmiyyət musavat mövzusundan vaxtı qalanda bu barədə də danışır. Amma hələlik yalnız danışır. Hansı insan kapitalı? Hətta bir neçə elçi Neft fondunun hesabına xaricdə təhsil var idi. O da obyektiv prinsiplərlə təmin olunmurdu. Orada da korporativ maraqlar vardı, şəxsi maraqlar var idi. Şəffaf deyildi o proqramda. Amma yenə Azərbaycanlılar idi, oxuyurdular. O proqramı da ləğv ediliblər. Bəs necə təmin edirlər bu insan kapitalına, neft fondunun, neft pullarının keçməsini? Cavab yoxdur. Heç bir inkişaf yoxdur. Və ümumiyyətlə avtoritarizm insanın inkişafına şərait yarada bilməz. Baxın, bu avtoritar ölkələrin arasında bir istisnalardan biri idi ki, Belarusda yüksək texnologiyalar inkişafı dövlət prioriteti elan olunmuşdu. Hardansə Lukaşenko'nun ağlına gəlmişdi, bəlkə də nefti qazı olmadığına görə Sovetdən qalma təhsil sistemində yaxşı olduğuna görə ənənəvi olaraq Belarusda proqramçılar çoxdular. Dəqiq elmlər yaxşı öyrənilir. 2000-ci illərin əvvəllərindən yüksək texnologiyaların, informasiya texnologiyalarının inkişafı dövlət prioriteti elan edilmişdi. Vergilər aşağı salınmışdı, maaşlar onsuz da aşağı idi, xarici sərmayə də gəlmişdi o sektora və nəticədə Belarus Bütün MDB məkanında, hətta Şərqi Avropada informasiya texnologiyaları üzrə ən ciddi nəticələr göstərən bir ölkəyə çevrilmişdi. Təsəvvür edin ki, 1700 informasiya texnologiyaları ilə məşğul olan şirkətdə 100 min nəfərdən artıq yüksək ixtisaslı mütəxəssis çalışırdı. 2020-ci ilin böhranından qabaq, pandemiyadan əvvəl Belarusun ümumi daxili məhsulunun 8 faizi həmin bu informasiya texnologiyalarından gəlirdi. Belarusun ixracatının 35 faizi 2019-cu ilin nəticələrinə görə informasiya texnologiya şirkətləri tərəfindən təmin olunurdu. Amma nə oldu? Ölkədə siyasi böhran yaranan kimi orta təbəqə olan, həmin o yüksək təhsilli insanlar azıcık mövqey bildirən kimi repressiyalar başlandı. Və 10 minlərlə ən yüksək iqtisasılı gənclər Belarusu tərk edirlər. Hal-hazırda Ukrayna, Polşa, Litva, Latviya bir-birinə yarışırlar ki, Belarusdakı informasiya texnologiyaları ilə işləyən şirkətləri kimə keçirdəcək? Kim onlar üçün daha imtiyazlı şərait yaradacaq öz ölkəsində? Avtoritarizm imkan vermir həmin bu informasiya texnologiyalarının, yüksək texnologiyanın Ümmetlə müasir azad iqtisadiyyatın qurulmasına imkan vermir. İlham Əliyevə şərh fikrə də düşmür. Belarusda heç olmasa buna cəhd olundu, sonra məlum oldu ki, alınmır. Əziz gənclər, sizə etiraf etmək istəyirəm ki, bu sözləri, bu müraciəti daha tez sizə çatdırmaq istəməyiminə təkan verən bir məlumat da oldu. Böyük Britaniyanın enerji siyasətini araşdıran analitikləri hesabat yaydılar. Həmin hesabata görə 2040-cı ilə böyük bir müddət deyil, sizin üçün heç nə deyilmətlə. Dünyada neft qaz satışı ilə məşğul olan ölkələrin itkisi 13 trilyon dollara çatacaq. 13 trilyon, milyard yox. Yəni məsələn Rusiya kimi bir nəhəng ölkənin 10 illik ümumi daxili məhsulu qədər itki olacaq. Neft, qaz satışından daha çox asılı olan ölkələrdə itkilər 40 faizə qədər olacaq. Bu adi qaydadan nefti, qazı zəngin olan ölkələr üçün gözlənilir bu qədər itki. Nəyə görə olacaq bu qədər itki? Çünki dünya bərpa olunan enerjiə keçir. Bizim elə artıq qonşumuz olan qazımızın, neftimizin böyük bir hissəsini alan Avropa Birliyi Cəmi 10 il, bundan sonra 2030-cu ildə 10 il nə müddətdir, bir düşünün. 40% artıq bərpa olunan enerji keçəcək. Xaricdən aldığı nefti qazı 25% azaldacaq. Amma Azərbaycanın itkiləri daha böyük olacaq. Çünki Azərbaycanın nefti tükənir. Qazdan gələcək gəlirlər neft gəlirlərini əvəz etmək iqtidarında deyil. Çox cüzi gəlirlərdi. Həm də Azərbaycan hökumətinin yanlış siyasəti nəticəsində həmin o Şahdəniz qazından gələcək gəlirlərin böyük bir hissəsi bahalı Cənub Qafqaz boru kəməri layihəsinin xərclərinə yönəldiləcək. Həmin o boru kəmərinin böyük bir hissəsini Azərbaycan öz üzərinə götürüb 10 milyard dollar. Hələ illər lazımdır. Nə qədər qaz satılmalıdır ki, aminoburs ödənilsin. Neft fondu isə tükənir. Belə son illərdən artıq bizim satdığımız bütün neft qazın hamçını dövlət büdcəsinə verəndə də büdcənin tələbatı ödənmir. Təzədən neft fondundan əlavə 2 3 4 milyard pul tələb olunur. Beləliklə Azərbaycan ciddi şəkildə iqtisadi fəlakətə gedir. Ola bilsin ki, bu neft pulları Sərhədsiz olsaydı, dibsiz olsaydı, sonsuz olsaydı. Bəlkə də çox adam düşünməzdi, gələcəkdə bizi nə gözləyir. Elə bir vəziyyət yaranıb ki, insanlar minimuma barışıblar. Az sayda insan maaş alır, xeyli sayda insan pensiya ilə dolanır və insanlar minimum həyat tərzi ilə barışıblar sanki. Amma çox təəssüf ki, həmin o minimum həyat tərzi indiki status quo da həyat səviyyəsində qalmayacaq. Artıq Azərbaycan dövləti onu da bir neçə ildən sonra təmin edə bilməyəcək. Neft gəlirlərinin tükənməsi ilə neft fondunun gələcəyə saxlanılmadan hamısının indi istifadə edilməsi ilə ölkəni ciddi şəkildə default gözləyir. Müflisləşmə gözləyir. Biz ki heç nə eləyə bilmədik bu neft gəlirləri ilə. Biz keç insanımızı inkişaf ettirə bilmədik. Həmin neft gəlirlərinin heç olmasa bir 10-20 faizini insan kapitalına çevirə bilmədik. Qızınmadıq istisinə, kör oluruq tüstüsünə həmin o neftin korrupsiya predmeti oldu. Gözdaq oldu. 10 milyardlarla bu ölkədən daşındı. Sizə ona görə müraciət elirəm ki, hələ tam tükənməmiş. Hələ bu ölkənin iqtisadiyyatını da bərpa etmək şansı varkən Bu ölkədə təhsilin də, səhiyyənin də, idarəetmənin də islahatı hələ mümkün ikən, hələ iqtisadi böhran tam dibə vurmamış, hələ rezervlərin hamısı xərclənməmiş ölkəyə sahib çıxın. Heç düşünməyin ki, kimcə sizin əvəzinizə bu ölkədə vəziyyəti dəyişə bilər. Heç bir xarici qüvvə, heç bir siyasi təşkilat, heç bir Siyasətçi, sizin, xalqın hamlıqla dəstəyi olmadan bu ölkəni müsbətə doğru dəyişə bilməz, amma bu ölkə dəyişməlidir. Bu ölkə sizindir. Hələ bundan sonra azı 40-50 il bu ölkənin məsuliyyəti sizin, siz gənclərin çiyinindədir. Nə qədər tez bu ölkəni dəyişə bilsək, o qədər yaxşıdır. Mən sizə çıxışımın əvvəlindəki deyirdim, xəyal eləyin, təsəvvür eləyin, arzu qurun. Bular-bular olsa, onların hamısı mümkündür. Bəli, bu hökmətlə mümkün deyil. Amma xalqın içindən çıxan hökmətlə, xalqın seçdiyi hökmətlə, özünü xalqa borclu bilən hökmətlə, ölkənin bütün insanlarını özünə doğma bilən, onlara xidmət etməyi özünə şərəf bilən, ölkənin bütün intellektual qüvvələrini özgü üçün tərəfdaş bilən bir xalq hakimiyyəti bütün bu islahatları həyata keçirə bilər. O xəyallar gerçəkləşə bilər. Azərbaycanlı gənclər ən yüksək təhsili həm Azərbaycanda, həm də dünyada ala bilər. Həm də bu yüksək təhsilli gənclər gəlib Azərbaycan iqtisadiyyatı üçün çalışa bilər. Ölkənin təhsilini də, səhiyyəsini də, sosial təminat sistemini də, hüquq mühafizə orqanlarını da, məhkəməsini də idarə etməsini də yenidən qurmaq olar, ağıl ilə, ədalət ilə yenidən qurmaq olar. Bu imkanlar var. Ölkədə nəyin ki üçtəkdir əsilli. Təhsil olmayan insanların ləyaqətli iş şəraitini təmin etmək olar. Onların hamısı halal əməkləri ilə pul qazanarlar, evəşik sahib olarlar. Millət inşaf eləyər. Onun üçün ölkədə xalq hakimiyyəti olmalıdır. Baxın, bütün dünyada sizin indi təsəvvürünüz yanlışdır. Hansı xalqlar inkişaf edirlər? Əlqolu açıq olanlar, rəqabət olan, qanunun aləliyi olan, azadlıq olan ölkələrdə insanlar inkişaf edirlər. Ədalətli idarəetmə də belə ölkələrdədir. Güclü iqtisadiyyat da belə ölkələrdədir. Ona görə də vaxtımızı itirməyəc. Sizin gəncliyiniz əldən getməmiş. Mənim nəslimin, mənim yaşıdlarımın Həyatımızın böyük bir hissəsi əliyevlə mübarizəyə getdi. Bizim bir çox arzularımız gerçəkləşməmiş qaldı. Sizin nəslində arzularımızın ürəyinizdə qalmasını istəmirəm. Ona görə sizə müraciət eləyirəm ki, həyatımıza biganə olmayın. Heç düşünməyin ki, sizsiz siz kimlərsə bu ölkəni dəyişə bilər və qətiyyən də ümidsiz olmayın ki, bu ölkəni artıq dəyişmək olmaz. Bizdən də ağır vəziyyətdə olan ölkələr Xalqların iradəsi ilə dəyişib Azərbaycan da dəyişəcək. Sadəcə sizin bu işə əl qoymağınız lazımdır. İctimai həyata qoşulun. Siyasi həyata qoşulun. Öz aranızda müzakirələr aparın və düşünün ki, biz bu ölkəni dəyişməyə borclu yox. Əks təqdirdə bu ölkəyə də, bizlərə də, sizlərin övladlarına da şans olmayacaq. Bizim haqqımız yoxdur ki, qaleyimizdə sahib çıxmayaq. Haqqımız yoxdur ki, ölkəmizi yaxşılığa doğru dəyişməkdən ötürü əlimizdən gələn hər şeyi etməyək. Sağ olun, sağlamlıqla qalın.